Bu gün Astarada Gənclər və İdman Nazirliyi Azərbaycan Atletika Federasiyası ilə birgə şəhid idmançı Arif Qeybiyevin xatirəsinə həsr olunmuş şosse qaçışı üzrə 2-ci ölçə yarışı keçirilib. Yarışa 10K-ya yaxın rayondan 150 atlet qatılıb. Astarada Dənizçənarı Park Bulvar kompleksində keçilən yarışın açılış mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ölkəmizin müstəqilliyi, torpaqlarımızın tövlüyü uğrunda canlarından keçən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Tədbirdə çıxış edənlər bildirib ki, Arif İsmayilovlu Qeybiy 1997-ci il iyun ayının 6-sında Astara rayonunun Səncəradı kəndində anadan olub. Arif Qeybiyev orta məktəb illərində idmanın atletika növü ilə məşğul olub. Rayon və ölkə üzrə yarışlarda ilk 3-lüyə düşüb. Bundan başqa atletika üzrə 50-dən çox diplomu var. Onlardan 30-u 1-ci üzrədir. 2015 Avropa oyunlarının iştirakçısı olub. O, kross-qaçışı üzrə 3 kat Azərbaycan çempionu, atletika üzrə gənclər arasında Azərbaycan çempionu, Avropa Olimpiya təslimat yarışlarının iştirakçısı, yeniyetmələr arasında respublika birinciliyinin qalibi olub. Azərbaycan Silahlı Qüvvələrinin müddətdən artıq xidmət edən hərbi qulluqçusu, tankçı Arif Qeybiyev 2020-ci il sentyabr ayının 27-sində başlayan Vətən mübarisində Füzuli uğrunda gedən döyüşlərə qatılır. Sentyabr ayının 27-sində Füzulidə Arif Qeybiyev dostunu xilas etmək istəyərkən Erməni snayperinin gülləsinə tuş gəlir və şəhid olur. Öl Məndən sonra Arif Qeybiyev Ali Başkomandanın sərəncamı ilə Vətən uğrunda Füzulünün azad olunmasına görə, Xocavəndin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Anlatılara birinci növbədə bütün şəhidlərimizi rəhmat eləsin. Elləri cənnət olsun. İdmanda bayraqlarımız həmişə yüksəkliklərdə olsun. Arifi yada salırlar. Həmişə onun adına yarışlar keçirirlər. Öz minnətdarlığımı bildirirəm. Şəhidlər unudulmur. Bu yarışı 44 günlük Vətən müharibəsində şəhid olan Arif Qeybivin xatirəsinə həsr olunub. Bu yarışın məqsədi ölkədə həm gənclər siyasəti, həm idman siyasətinin yuritmə, müvafiq bəndlərin həyata keçirilməsi, həm də şəhidlərin xatirəsi əziz tutulması, onların xatirəsinin yad edilməsidir. Ölkədə gəncləri həm idmana, həm zərərli vərdişdən uzaq olması, idmana marağın artılmasına gətirib çıxarır. Vətən müharibəsi şahidi Arif Qeybiyevin xatirəsinə həsr olunmuş şosse qaçışı üzrə 2-ci ölkə yarışına Paytaxt Bakı ilə yanaşı respublikamızın ondan çox bölgəsindən 16 komanda qatılıb. Əvvəlcə 2007-2008-ci il təvəllüdlü qızlar 300 metr məsafiyə, sonra 2007-2008-ci il təvəllüdlü oğlanlar 500 metr məsafiyə qaçışı üzrə mübarizə aparıblar. Qaliblər müəyyənləşdikdən sonra 2005-2006-cı il təvəllüdlü qız 500 metr, eyni təvəllüdlü oğlanlar isə 1000 metr məsafədə güclərini sınayıblar. Gərgin idman mübarizəsi şəraitində keçən yarışın sonunda mükafatlandırma mərasimi olub. Qalib gələn idmançılar müvafiq diplom və medallarla təltif ediliblər. Qızlar arasında 300 metr məsafədə İlahi Quliyeva, 500 metr oğlanlar arasında Nizad Novruzov, 500 metr məsafədə qızlar arasında Bahar Mustafaeva, 1000 metr məsafədə oğlanlar arasında Rəsim Məmmədli finish xəttinə birinci çatıblar. İsmail Cəfərlí, Vüsal Yaqubov, Astara